Salam, mən Arzu Yaşar qızım. Mövzu sınağı 3-ün izahı ilə yaxından, yəni bugün mövzu sınağı 3-ün izahını verəcəm. Mövzu sınağı 3, qiymət, miqdar, dəyər, sürət, zaman, gedilən yol, iki cəmi fərqi görə məhsulun tapılması dərslərinə ait tapşırıqlardan ibarətdir. Gəlin birlikdə işləyək. Motosikletçi A məntəqəsindən çıxdıqdan 3 saat sonra bu A məntəqəsi, bu isə B məntəqəsi. A məntəqəsindən çıxdıqdan 3 saat sonra sürətini 20 km böl saat sürət artır. Yəni, əvvəl sürəti 20 idi, sonra sürətini 20 artır. Nə oldu? X gəl 20. Çünki bilmir yaxı. Hərəkətə başlayandan 6 saat sonra, yəni əgər 3 saat burada hərəkətdə olubsa, hərəkətə başlayandan 6 saat, o deməkdir ki, 3-ü getdisə burada qaldı 3 saat. Bunları toplasaq, bunlar arasındakı məsafə 426 kilometrdir. Tənliyi həll edək. 3x üzərinə 3x üzərinə 20 bərabərdir 426. Deməli 3x üstə gəl 3x üstə gəl 60 bərabərdir 426. 6x bərabərdir 366. 366-yı da 6-ya bölsək, deməli bizdən ilkin sürətini soruşurdu 60. Bir. Daha sonra ikinci dəfə sürətini, daha sonra sürəti artdı oldu 81. İkinci suala baxaq. Bir sahədən 1500 kilogram, digərindən 1700 kilogram kartof yığıldı. Birinci sahədən ikincidən 8 kisə az. Az sözü var. Deməli, kartoflar arasındakı fərqi tapırıq. 1700, 1500, 200 kilogram. Yəni, 8 kisədə 200 kilogram varsa. Biz tapa bilərik mi? Bir kisədə neçə kilogram kartof var? 200-ü bölərim 8-ə. 200 bölünsün 8 olacaq 25 kilogram bir kisədə. İkinci sahədən neçə kisə kartof yığıldı deyirsə, ikinci sahədə var 1700. Deməli 1700-ü də 25-ə bölsək, 1700 bölünsün 25, cavab olacaq 68 kisə. Yəni Y variantı. Birinci sahədə isə 1500-ü bölərdik 25-ə. Üçüncü sualımıza baxaq. Sürəti 36 km böl saat olan bir maşın 20 saniyəyə neçə metr yol gedər? Birinci çevirmə. İki üsulla izah edirəm. Əvvəlcə, baxın, bu metr, bu saniyə. Deməli, 36 km böl saatı çeviririk. Metr böl saniyəyə. Necə? Deməli, 36, 1 kilometr 1000 metr olduğu üçün 1000-ə vururuq. 1 saatimiz 3600 saniyə olduğu üçün 3600-ə bölürük. Deməli, 2 sıfır buradan ixtisar, 2 sıfır buradan 36-lar elə 36-ya ixtisar gedir. Bu olur 10 metr böl saniyə. Yəni, V 10-dur, 10 metr böl saniyə, T-də 20 saniyə. Bizdən S-i soruşur, biz də S-i tapmaq üçün V-ni T-yə vururuq. Yəni, 20-ni 10-a vursaq, cavab A variantı 200 metr. Veya ikinci izah. 36 kilometr böl saat o deməkdir ki, bu maşın bir saada 36 kilometr gedir. Amma metr və saniyə istədiyi üçün çevirirəm. Bir saadımız 3600 saniyə, 36 kilometr isə 36 min metr. 20 saniyəni soruşursa tənasüb qururam. Yəni 36 mini vururam 20-yə, bölürəm 3600-ə. 2 sıfır buradan, 2 sıfır buradan 36-lar ixtisar gedir. 10 vur 20, 200. Hər ikisində eyni cavab alınır. Üçüncü, 4 metr ipək və 3 metr yun parça üçün 270 manat verilmişdir. İpək parçanın metri 35 manat. Yəni 1 metr ipək 35 manatdır. Bizim də var 6 metr ipəyimiz. 6 metr ipəyi tapmaq üçün 6-nı vuraram 35-ə. 210 manat. Neçə metrdir? Yox, neçə manatdır? Bu da mexaniki səhvdir. Aha. Deməli, 270-dən 210-lu ipəyə verilibsə, deməli, 60 manat yun parçaya verilib. Yəni, 3 metr yun parçaya verilib 60 manat. Biz tapa bilərik mi? 1 metr yun parça neçə metrdir? 60-ı bölərəm 3-ə. C variantı 20.
Beşinci sual, A ve B məntəqələrinin sürətləri 100 km böl saat ve 70 km böl saat olan iki avtomobil eyni istiqamət deyəndə sürətləri çıxırıq. Yəni 100 çıxılsın 70. Deməli, sürətlər fərqi oldu 30 km böl saat. 8 saat sonra digər avtomobilə çatar, məsafəni tapanda B-ni T-yə vurur. Yəni 30-u vururuz 8-ə. Düzgün cevap olur. A variantı 240. İki top parçadan eyni cür 31 pərdə tikdilər. Birinci topda 63 metr. İkinci topda 33, birinciden 33 az. Yəni 63 çıx 33, 30 metr parça olduğuna görə cəmi mənim var 93 metr. Yəni 93 metrdən 31 pərdə tikilibsə, mən tapa bilərəmmi bir pərdəyə neçə metr parça işlənir? 93-ü bölərəm 31-ə. Deməli, bir pərdə üçün 3 metr parça işlənir. İkinci top, ikinci topda da 30 metrdir axı. 30-u da bölərəm 3-ə. Yəni bir pərdəyə 3 metr gedirsə 30 metr pərdədən 10 30 metr parçadan 10 pərdə tikilər. Birinci topu soruşsaydı 63'ü 3'ə bölər 21 tapardıq. Ama bizden ikinci topu soruşur. 7. aralarındaki mesafe 390 km olan AB məntəqələrindən eyni zamanda karşı karşıya deyirsə sürətləri topluyoruq. 40 ve 90'ı toplasaq sürətlər cəmi olur 130 km böl saat. Deməli, S-də 390 kilometrdir. Biz zamanı tapa bilərik ki, bunlar hansı məsafə, neçə saatdan sonra görüşərlər. 390-ı 130-a bölərəm, 3 saat sonra görüşərlər. Gəlin şəkil çəkək. Bu A məntəqəsi olsun, bu da B məntəqəsi. Deməli, bunun sürəti 40 kilometr böl saatdir. Bunun sürəti 90 kilometr böl saatdir. Və 3 saatdan sonra bunlar görüşür. Məsələn, burada görüşürlər. 3 saatdan sonra. Deməli, A məntəqəsindən hansı məsafədir? Yəni, A'dan çıxanın sürəti 40-dır. 40-ı 3-ə vursaq, deməli, buradan görüşdükləri yerə qədər məsafə 120 kilometrdir. Yox, burada A yox. B məntəqəsi soruşsaydı, 90-ı 3-ə vurardım, olardı 270. Amma bizdən A soruşduğu üçün cavab olur C variantı. 8. Birinci ambarda 480 kilogram, ikinci ambarda 520 kilogram alma var. Bütün sözü var. Açar sözlərimizdən de 480 ve 520'ni topluyoruz. 1000 kilogram. Yəni 1000 kilogram almam 1800 manatdırsa, mən 1 kilogram almanı tapa bilərəm. 1800'ü bölərəm 1000'ə. 2 sıfır buradan, 2 sıfır buradan. Yəni 1,8 manat. 1 manat 80 qəpik. Birinci ambar dediyinə görə 480-i vururam 1,8-ə. Cavab edir 8640. Virgüldən sonra bir ədəd olduğu üçün son bir rəqəmdən sonra virgül atırıq. Yəni sıfır gedir olur 864 manat. İkinci ambar soruşsaydı 520-ni 18-ə vurardıq. 9. Kənddən şəhərə 60 km böl saat sürətlə 6 saatdə gedən bir avtomobil. Yəni, S-i taparıq 60 vur 6. Deməli, yol nə qədərdir? 360 km. Geri qayıdarkən bu yolu 8 saatdə getdi. Deməli, onda V2. Yəni, geri qayıdanda sürətli tapaq 360-ı 8-ə bölərik 45. Cavabda görsünüz 45 var, amma 45 düzgün cavab deyil. Deyir ki, sürət 60 idi, oldu 45. Neçə kilometr böl saat azaldı? 60-dan da 45 çıxarıq. Cavab olar A variantı 15 kilometr böl saat. 10-cu məsələ, bir topda 90 metr, ikinci topda 150 metr parça var. İki topda olan parçadan 48 eyni köyünək. Cəmi mənim nə qədər parçam var? 90 və 150-yi toplayaram. 240 metr. Yəni 240 metrdən 48 köynək tikdilər. Taparam ki, bir köynək üçün neçə metr parça lazımdır? Bir köynək üçün. Yəni 240-ı bölərəm 48-i. Bir köynək üçün mənə 5 metr parça lazımdır. Birinci topdakı parça dediyinə görə 90-ı bölürəm 5-ə, cavab olur 10
8. Yok, ikinci top deseydi 150'ni bölerdik 5'e ve ikinci topu tapardık. 11. şal ve nispeti 60 kilometrelik yolda 5 kilometre bir saat sürekli hareket edir ve bu sürekli dayanmadan devam ederse menzile vaxtında çatacak. Yani yolu 60 kilometredir. Sürat 5 kilometre bir saat. Yani bir saatte 5 kilometre gitmeli. Demek buna ne kadar zaman veripler? 60'ı 5'e bölürüm. Hesaplayıp ki ben 12 saatte menzile çatmalıyım. 60'ı 5'e bölende 12. Getim bunu düzeldim. Aha, 60 böl 5, 12. Demek ki bu yolun yarısına kadar, yani 60'ın yarısına kadar 30 kilometre 5 kilometre böl saat sürekli gelir. Demek ki ne kadar vaxtı getdi? 30'u bölürüm 5'e, 6 saatı getdi. Sonra 1 saat dinceldi. Deməli, bunun zamanının 7 saatı gedib, amma 12 saatı çatmalıydı. 12-dən 7-yi çıxır, hesablayır ki, mənim 5 saatim qalıb, yolumun da hələ 30 kilometri qalıb. Sürət neçə olmalıdır? 30-u 5-ə bölməliyim 6. Yəni, sürət 5 olmalıydı, amma indi etməlidir vaxtında çata bilmək üçün 6. Yəni, nə qədər artırmalıdır? Neçə kilometr böl saat artırmalıdır? 1. 6-dan 5 çıxıram. 1. 12. Avtomobil 4 saatte 108 kilometre gedir. Yani 4 saatte 108 kilometre gedirse 1 saatte gedilen yolu tapaq sürəti. Bunun için 108'i 4'e bölürüm. Olur 27 kilometre böl saat. Eğer avtomobil süratine belki süratinin 3'te 1'i kadar 27 bölü 3 vur 1. Yani 9 kilometre böl saat artırsa 27'ini 9 artırsa. Yani sürat olsa 36 kilometre böl saat. Yolda 216 kilometredir. Bu yolu neçe saatte gider? Bunun için 216'yı bölürüm 36'ya cevap olur 6 saat. 13 A məntəqəsindən B'ye eyni anda A məntəqəsindən B'ye eyni anda eyni istiqamətdə sürətləri 23 metr böl saniye ve 18 metr böl saniye olan iki avtomobil yola düşdü. 2 saat sonra avtomobillər arasındakı məsafə neçə kilometr olar? Diqqətli olun. Bu metr böl saniye, bu da metr böl saniye, bu kilometr, bu saat. Yani imtihanda bu variantlardan 100% biri olacak 10. Yani siz 23'ten 18 çıxıb 5, 5'i 2'ye vuracaksınız 10 cevabı. Ama dikkatli olun, burada çevirme lazımdır. Biz bilirik ki, eyni istiqamət olanda sürətlər çıxılır. 23'dan 18 çıxıram 5 metr böl saniye. Ama mən 5 metr böl saniyeni çevirməliyəm kilometr böl saada. Neye göre? Çünkü bakın saat ve kilometr var. Bilirik ki 1 metreden kilometre gedəndə minə bölürük. 1 saat da saniyede 1 saatimizde 3600 saniye olduğu için 3600'e de vururuz. 1, 2, 2, 0 buradan, 2, 0 buradan. 5'e 36'ya vursak 180, 10'a bölsek 18. Yani hal-hazırda bunlar arasında sürat farkı 18 kilometre bölsün. 2 saat deyirsə 18'i 2'ye vurarız. Cevap olacak D variantı 36. 14. Birinci bağdan 42 səbət, ikinci bağdan 54 səbət düzüm yolda, ikinci bağdan birinciden 60 kilogram çox. Səbətlər arasındakı fərqi tapırıq. 12 səbət. Yəni 12 səbətdə 60 kilogram üzüm var. O zaman tapaq ki, bir səbətdə nə qədər üzüm var? 60'ı bölərik 12'ye. Bir səbətdə var 5 kilogram. Birinci bağdan deyirsə, 42'ni vururam 5'e, 210. İkinci bağ desəydi, 54'ü 5'e vurardıq. 15'e keçik. Aralarındakı məsafe 540 km olan iki limanda eyni zamanda qarşı qarşıya deyirsə sürətlər toplanılır. İki gəmi yola düşdü. 5 saatdan sonra onlar arasında məsafe 52 km oldu. Yəni 542'dən 52'si gedilmədi. Gedilən yol oldu
490. T-də 5 saat. Biz əvvəlcə gəlin bunların ümumi sürəti tapaq. Yəni 490-ı bölək 5-ə. Bu 9, 45, 98. Yəni qarşı-qarşıya sürətdə, qarşı-qarşıya istiqamətdə sürətlər toplanılır. Yəni birinin sürəti 53-dür. Digərinin sürəti neçədir bilmirəm. Toplayıb 98 kilometr böl saat alıb. 98-dən də çıxıram 53-ü. Cavab olur 45. 16. A məntəqəsindən sürəti 80 km böl saat olan yük maşını çıxdı. Bu A məntəqəsi olsun. Bu da bizim B məntəqəsi. Deməli, buradan çıxanın sürəti 80 km böl saatdır və bu yük maşınıdır. B məntəqəsindən ona qarşı 90 km böl saat, yəni ona qarşı deyirsə, 90 km böl saat olan minik maşını çıxdı və bu minik maşınıdır. Aha. Bunlar arasındakı bu məsafədə 660 km-dir. Tutaq ki, məsəl üçün gəlib, harada deyək, yük maşını, minik maşından 4 saat çox yolda olub. Aha, deməli, məsəl üçün gəlib burada görüşüblər. Məsəl üçün deyirəm, görüşənə qədər, yəni yük maşını, minik maşından 4 saat, bu 2 saat yolda olubsa, bu 2 üstə gəl 4 saat yolda olubdur. 4 saat çox, hərəsini də sürətə vuraq. 80-ni vururuq 2 üstə gəl 4-ə. 90-ı vururuq x-a, ümumi yol 660. Tənliyi həll edək, 80x üzərinə 320 üzərinə 90x bərabərdir 660. Deməli, 170x, bu da 340. 340-ı da 170-ə bölsək, 2. Deməli, baxın, minik maşını 2 saat yolda olub. Yük maşını 2 üstə gəl 4, yəni 6 saat. Bizə nə soruşur? Minik maşını neçə kilometr yol gedib? 2 saat və sürət də 90. 2-yi 90-a vurarıq, deməli 180. Yox, bizdən soruşsaydı yük maşını neçə saat yolda olub? O zaman 86-ya vurardıq, 480. 17. Arif 1200 manatda soyuducu aldı və məbləğin 5-də 2 hissəsini ilkin ödəniş olaraq ödədi. Gəlin, 1200-ü bölək 5-ə vuraq 2-yə. 240, 240-ı da 2-yə vursaq, 480 manat ilkin ödəniş etdi. Qalan hissə, yəni 1200-dən çıxaq 480-i, 720 manatı 12 aya ödəyəcək. Yəni, 720-ni bölək 12-yə, 13 manat. Pul hər ay ödəyəcək, yəni 60 manat. 18 aralarındakı məsafə 170 km olan A və B məntəqələrindən, A və B məntəqələrindən saatda 70 km və 65 km sürətlə qarşı-qarşıya deyirsə, gedirəm sürətləri toplayıram, 70 və 65-i toplayıram, 135 km böl saat. Deyir ki, 2 saatdan sonra, yəni V 135-dir, T 2 saatdir, 2 saat sonra məsafə olacaq 135 vurulsun 2, 270. Deməli, nə qədər deyir, onlar arasında məsafə qalar, 270-dən 170 çıxaram. Deməli, Y variantı 100 kilometr. 19-cu məsələmiz 6 saat, avtomobil 6 saatdir, 420 kilometr. Yol qət etmişsə, yəni 6 saatda 420 gedibsə, biz 1 saatda gedilən yolu tapaq. Yəni V-ni tapmaq üçün 420-yi 6-ya bölək, bu da olur 70 km böl saat. Daha sonra bu birinci sürətdir. Sonra sürəti 10 artırıb. 70-in üzərinə 10 gəlib, sürət olub 80 kilometr böl saat və qalan məsafəni bu birinci 6 saatda getmişdir. Burada isə qalan məsafəni 4 saatda gedib. O zaman 81 saatda 80 gedirsə 4 saatda taparım 80 vur 4 320. Bizdən nə soruşur? Deyir ki, cəmi neçə kilometr yol gedib? Baxın, burada 420 gedib, burada da 320. Toplasam 420 və 320-ni toplasam cəmi 740 kilometr yol getmişdir. Və sonuncu məsələmiz sürəti 72 kilometr böl saat olan bir maşın 15 saniyəyə neçə metr yol gedər? Yenə iki üsulundan başa salıram. Birincisi çevirmə. 72 kilometr böl saatı
Metr ve saniyeye çeviririm evvelce. 1 kilometre 1000 metre olduğu için 72'ni mine vururuz. 3600'e bölürüz. 2 sıfır buradan, 2 sıfır buradan. 36 ve 72, 36 yaksar gider 20. Demek V oldu 20 metre böl saniye. T'de 15 saniye. Yolu tapmak için 20'ni vururuz. 15'e Y varyantı 300. İkinci üsul. 72 kilometre böl saat o demektir ki bu bir saatte 72 kilometre gelir. Biz de bunu metre ve saniyeye çevirsek, yani 3600 saniyeye 72.000 metre gelir. Her ikisini çevirdim. 15 saniyeye neçe metre yol gider? Yani 15'e vururuz 72.000'e, bölürük 3600'e. 2 sıfır buradan, 2 sıfır buradan. Burada 1, bu da 20. 15'i de 20'ye vursak yine de cevap olacak. Y varyantı 300 metre. Bakalım göre bütün testlerimizin cevabını düzgün mü yerleştirmişik? Aha, eyvallah. İnşallah növbəti sınaqlarda, növbəti izahlarda görüşərik. Hər birinizə uğurlar arzulayıram.